Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Xarici İşlər Naziri Ceyhun Bayramov aprelin 6-sında Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın Baş Naziri Nikol Paşinyan arasında Brüsseldə keçiriləcək görüşə münasibət bildirib. Ceyhun Bayramov jurnalistlərə açıqlamasında Azərbaycanın mövqeyini bir daha bəyan edib. O xatırladıb ki, 30 illik işğala son qoyulandan və üçtərəfli bəyanatın imzalanmasından qısa müddət sonra Prezident İlham Əliyev bir neçə dəfə Azərbaycan tərəfindən artıq tarixin bu səhifəsinin üzərindən keçməyə, Azərbaycan tərəfindən Ermənistan-Azərbaycan münasibətlərin normallaşması istiqamətində ciddi addımların atılmasına hazır olduğunu bəyan edib. Stat, bu məqsədlə Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi üzərində işləmək təklifini irəli sürmüşdü. Onu da qeyd etmək istərdim ki, Azərbaycan təxminən ötən bir il ərzində bu istiqamətlə bağlı Ermənistan tərəfindən heç bir real qarşılıq görməyib. Bu il fevral ayının 21-də Azərbaycan tərəfi daha spesifik, konkret və belə demək olarsa, sadə bir sənədi Ermənistan tərəfinə göndərmişdi və bu sənəd Ermənistan-Azərbaycan münasibətlərin normallaşmasını özündə ehtiva edən əsas 5 baza təməl prinsiplərini əks etdirir. Biz çox konkret bir təklif vermişik. Satın sonu. Azərbaycanın Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Qarabağ bölgəsində mavi yanacağın verilməsi dayandırılıb. Belə ki, Qazprom Armeniya hazırda borunun bərpası üzərində işləyir. Mavi yanacağın dayandırılmasına səbəb isə yol tikintisi ilə bağlı aparılan işlər olub. Qeyd olunub ki, aprelin 2-sində Qoruz-Qafan avtomobil yolunda inşaatçılar boruya ziyan vurublar. Nəticədə, qaz kəmərinin qollarından biri Qarabağa getdiyi üçün Qoruz-Qafan eləcə də sülh məramların müvəqqəti yerləşdirildiyi Qarabağ bölgəsinin sakinləri qazsız qalıb. Bakıda qumbaralar aşkarlanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə paytaxtın Səbail rayonu ərazisində partlayış təhlükəli əşyaların aşkar edilməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu cəlb edilib. Hüquq mühafizə orqanlarının əməkdaşları ilə birgə ərazidəki insanlar təhlükəsiz məsafəyə uzaqlaşdırıldıqdan və kənar şəxslərin əraziyə girişi müvəqqəti məhdudlaşdırıldıqdan sonra çevik qrupu mütəxəssisləri tərəfindən hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatların döyüş tətbiqinə yararlı 4 ədəd qumbara olduğu müəyyən edilib. Sursatlar çevik qrupu mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün əraziyədən götürülərək kənarlaşdırılıb. Hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. Prezident İlham Əliyev Gəncə şəhərinin inzibati ərazi bölgüsündə qismən dəyişiklik edilməsi haqqında qanunu təsdiq edib. Qanuna əsasən Gəncə şəhərinin Nizami və Kəpəz rayonları ləğv olunub. Gəncə şəhərinin tərkibindəki Kəpəz və Nizami rayonları ləğv edilərək Azərbaycan Respublikasının ərazi vahidlərinin dövlət reyestrindən çıxarılıb. Ləğv edilmiş Nizami rayonunun tərkibindəki 1 və 2 nömrəli sahə inzibati ərazi dairələri müvafiq olaraq Gəncə şəhəri tərkibində 1 və 2 nömrəli sahə inzibati ərazi dairələri hesab edilib. Ləğv edilmiş Kəpəz rayonunun tərkibindəki 1 və 2 nömrəli sahə inzibati ərazi dairələri Cavadxan qəsəbə, Hacıkənd qəsəbə, Məhsəti qəsəbə, Natəvan qəsəbə, Sadıllı qəsəbə, Şıxsamanlı qəsəbə inzibati ərazi dairələri müvafiq olaraq Gəncə şəhəri tərkibində 3 və 4 nömrəli sahə inzibati ərazi dairələri Cavadxan qəsəbə, Hacıkənd qəsəbə, Məhsəti qəsəbə, Natəvan qəsəbə, Sadıllı qəsəbə, Şıxsamanlı qəsəbə inzibati ərazi dairələri hesab edilib.
Bakıda ADA Universitetinin kampusunda İtalya-Azərbaycan Universitetinin təməl qoyma mərasimi keçirilib. Təməl qoyma mərasimində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov, Energetika Naziri Pərviz Şahbazov, Təhsil Naziri Emin Əmrullayev və İtalya Respublikasının Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Naziri Luis Di Maio iştirak ediblər. Mərasimdən əvvəl tərəflər universitetin yaradılması ilə bağlı sənəd imzalayıblar. Qeyd edək ki, təməli qoyulan bu universitet Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təşəbbüsü ilə yaradılıb. İtalya-Azərbaycan Universitetinin yaradılması barədə razılıq Prezident İlham Əliyevin 2020-ci ildə İtaliya Respublikasına dövlət səfəri zamanı əldə olunub. İtaliya-Azərbaycan Universiteti ADA Universitetinin bazasında fəaliyyət göstərəcək. Rusiya ordusunun Kiyev vilayətindən Donbasa çəkildiyi haqda məlumatlar yayılıb. Yerli sakinlərin Kiyevə geri dönməsi məsələsi ilə bağlı isə Kiyev vilayətinin humanitar qərargahının rəhbəri Aleksey Kluyba bildirib ki, vurğulamaq istəyirəm ki, istənilən iş yalnız hərbi qulluqçular tərəfindən işğaldan azad edilmiş ərazilərin, yollar, körpülər və digər infrastruktur obyektlərinin tam təmizlənməsindən sonra mümkündür. Qərargah rəisi həmçinin insanların öz şəhərlərinə qayıtmasından söhbət getmədiyini, bunun çox təhlükəli olduğunu, Kiyev vilayətinin sakinləri üçün 7-24 çalışıb olduğunu və bir az gözləmək lazım olduğunu vurğulayıb. Rusiya Müdafiə Nazirliyinin nümayəndəsi General-Mayor İqor Konoşenkov deyib ki, Ukraynanın Kermençuk şəhərində neft emalı zavodunun yanacaq çənləri yüksək dəqiqlikli silahla vurulub. O, həmçinin həmin ərazidən Ukraynanın mərkəzi və şərq bölgələrindəki hərbi birləşmələr üçün yanacaq təmin edildiyini də bildirib. Aprelin 3-nə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 11-14 dərəcə isti, gündüz 18-22 dərəcə isti olacaq. Bakıda gecə 12-14 dərəcə isti, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 55-60% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 9-14 dərəcə isti, gündüz 26-31 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə isti, gündüz 14-19 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.